Balakən rayonunun Gərəkli kəndində ümumi sahəsi 12 kvadrat metr olan bir mərtəbəli köməkçi tikilidə yanğın baş verib. Hadisə zamanı tikilinin yanar konstruksiyaları sıradan çıxıb. Yanğın yerinə baxış keçirilən zaman otaqda cəsəd aşkarlanıb. Araşdırmalar zamanı məlum olub ki, yanmış cəsəd rayonun Gərəkli kənd sakini 75 yaşlı Zumrat Osmanovdur. Meyit yanğın söndürənlər tərəfindən aidiyyət üzrə təhvil verilib. Yaxınlıqdakı tikililər yanğına mühafizə olunub. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən araşdırma aparılır. Mirqəmər Məsimova, İlkin Akifoğlu, Səs TV, Balakən.